Ağsu-Kür dəmir yolunda avtomobil qəzası olub. Muğan TV xəbər verir ki, hadisə rayonun Növcü kəndi ərazisində qeydə alınıb. Belə ki, 1998-ci il təvəllüdlü Nural Quliyevin idarə etdiyi Ford Fuji markalı maşın yoldan çıxaraq aşıb. Nəticədə avtomobildə olan 1990-cı il təvəllüdlü Akif Məhərrəmoğlu Məmmədov hadisə yerindəcə vəfat edib. Sürücü Nural Quliyev isə aldığı xəsarətdən sonra Ağsu rayon mərkəzi xəstəxanasına aparılıb. Faktla bağlı araşdırma aparılır. Röya Ağayeva, Cavid Əhmədov, Muğan TV.